Salam əziz izləyicilərim. Bugün sizə sarayda zövqlə, özünə tikilmiş ürəklə tikilmiş bu evi size təqdim edirəm. Əzizlərim, mən nədən bilirəm ki evlər özünə tikilir? Baxın hələ, görürsünüz, ara zabora da tol bırakıp. Düzdür bura, yəni dağ kimi hündür yerdir. Maşallah, burada yayda qalın patarın otursan, o cür bura elə bir ki yaylaqdır. Amma onunla da belə, yer hündür yer olmaqla da belə, görürsünüz, zabora da tol bırakıblar. Əzizlərim, sizə təqdim etdiyim bu ev İmumi 2 mərtəbə plus mansar. Özünə tikilmiş evdə əzizlərim. Buyurun evimizlə tanış olun. Bura qonaq otağıdır. Hələ buradan qonaq otağının altına da yenə podval qoyulub. Baxın, podvalda qupqurudur. Əzizlərim, evdə müəyyən, yəni bunun üstünə laminat gedəcək də yəqin ki, kimisə də parket eləyə bilər, laminat eləyə bilər. Amma bura sanuzeldir, santexnik işləri, sıvaqsa tamısı qutarıb. Amma müəyyən çatışma yenidə işləri var. Amma burada mətbəx, əzlərin, bax sənəti də baba bir də qoyub xanım stolun üstünə. Sənəti də tam çıxarış, tərtəmiz kufcadır sənəti. Buyurun gedəyin, o evlərlə tanış olağın pilləkənin altı. Qladovqada bankev olan yığmaq üçün, artıq şeyləri yığmaq üçün ev ümumi 5 otaqdan ibarətdir. 2 mərtəbə üstü mansar. Qiyməti 145 min manatdır. Hər kim alsa Allah xeyrini versin. Həqiqətən əzizlərim, almağa dəyər. Əhməd, ay Əhməd, mikrofonu açmışdın, balam.